Milli Hidrometeorologiya Xidməti Azərbaycanda davam edən faktiki hava şəraitini açıqlayıb. Belə ki, düşən yağıntının miqdarı İsmayıllı, Şamaxı və Qaxda 13 mm, Ağsu Xaltanda 12 mm, Altıağacda 11 mm, Balakən, Qəbələ, Şahdağ və Şəkidə 10 mm, Ağdərə, Qobustanda 9 mm, Zaqatala və Oğuzda 8 mm, Bakıda və Abşeron yarımadasında isə 2 mm qədər olub. Ən çox qar Qaxda 19 cm, Altıağacda 17 cm, Xaltanda 12 cm, Şahdağda 10 cm, Şamaxıda 6 cm, Qobustanda 4 cm, Qubaqusarda isə 2 cm yağıb. Ən güclü külək Tərtər, Naxçıvan, Bakıda və Abşeron yarımadasında saniyədə 18 metr qeydə alınıb. Məlumat üçün qeyd edək ki, qeyri-sabit hava şəraiti fevral ayının 3-ü axşam saatlarına qədər davam edəcək.